En popüler kriptovalyuta olan Bitcoin'in değeri 34 bin doları keçib. RIA Novosti haber verir ki, bu tarixdə en maksimum qiymət hesab edilir. Belə ki, kriptovalyutalar üçün ticaret həcmi baxımından en büyük olan Binance birjasında səhər saatlarında Bitcoin'in değeri 34 bin 102 dolar olarak təyin edilib. Məşhur Coin Market Cap portalının verdiği məlumata görə, daha sonra Bitcoin 16,56% bahalaşaraq 34 bin 193 dolara yüksəlib və pik səviyyəsinə çatıb. Mütəxəssislər digər kriptovalyutalardan fərqli olaraq Bitcoin'in artım tezliyinin daha yüksək olmasını, onun bazarda uzun müddətdir fəaliyyət göstərməsi, özünü təsdiqləməsi, həmçinin likvidliyinin daha yüksək olması ilə izah edirlər. Bu tip investisiyalarda vergilərin olmaması, hər hansı bir ölkənin Mərkəzi Bankı tərəfindən tənzimlənməməsi və onların monetar siyasətdə istifadə edilməməsi, komissiya və əldə tutma maliyyətlərinin olmaması buradaki cəlbəciliyi daha da artıran səbəblərin başındadır. Sözsüz ki, burada bitcoinlər ilk çıxdığı zamanlarda olduqca riskli maliyyə aliyyətlərindən hesab olunurdu. Çünki bütün əməliyyatların online rejimdə həyata keçirilməsi, hər hansı bir ölkəyə tabi olmaması, onların Mərkəzi Bankı tərəfindən və yaxud da digər idarə edici qurumlar tərəfindən nəzarətin olmaması ənənəvi maliyyəçilər tərəfindən, ənənəvi investorlar tərəfindən olduqca şübhəli və riskli maliyyə aliyyəti kimi dəyərləndirməyə səbəb idi. Ancaq bugün biz Bitcoin'deki artışın əslində inamın da vermiş olduğu, həmin o investorların, o mərkəzi bankların da vermiş olduğu inamla daha da artdığını görürük. Mütəxəssislər Bitcoin'in qiymətində olan artımı əslində konjektural, yəni limitli artım kimi dəyərləndirirlər. Yəni müəyyən müddətdən sonra bu artım azalmaya doğru dəyişə bilər. Amma sözü gedən kriptovalyutaya uzun perspektivdə inam artımı da daha uzun müddətli etməyə imkan verir. Konjektural artışlarda burada bildiyimiz kimi pandemiyanın inanılmaz bir rolu oldu və istehsalatdakı azalışların da və həmçinin Amerikadakı seçkilərin də yansıması ilə artıq biz Bitcoin'lərdəki artışın davamlı olduğunu görə bildik. Digər tərəfdən isə PayPal kimi, JP Morgan kimi, Citigroup kimi, Deutsche Bank kimi qurumların da Bitcoin olan baxışlarının müsbət və yəni optimist olduğunu və dolayısıyla onların 21-ci əsrin hətta qızılı olaraq düşünülə bildiyini ifadə etdiyini öz açıqlamalarında gördük. Bu da əlbəttə ki, investorların Bitcoin'a olan münasibətinə yansıdı. Uzun perspektivdən baxdıqda isə mərkəzi bankların keçmişdə olan o təhlükəli açıqlamalarının, o belə deyək, Bitcoin'lər haqqındakı pessimist açıqlamalarının artıq optimistə döndüyünü və bu da investorlar baxımından bir inamın yarandığını və nəticə itibarilə bir trendə çevrilə bildiyini gördü. Hansı ki, bu trendlər daha uzun müddəti əhatə edən bir trendlərdir. Qeyd edək ki, Bitcoin'lər 2009-cu ildə dövrəyə buraxılıb.